Torpaqlarımızın azadlığı uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərərək şəhadətə yüksələn igidlərimizdən 5 nəfəri Qubanın Zərdabi qəsəbə sakinləridir. Onlardan 3 nəfəri 1-ci Qarabağ, 2 nəfəri isə vətən müharibəsində şəhid olub. Bu şəhidlərin xatirəsini əbədiləşdirmək məqsədi ilə qəsəbənin mərkəzində abidə kompleksi inşa edilib. Abidə kompleksi vətən müharibəsində şəhid olan Musa Məhəmmədovun valideynləri tərəfindən tikilib. Bu səbəbdən də abidəyə Musa Bulağı adı verilib. Abidə kompleksində 1-ci Qarabağ müharibəsində şəhid olan Bayram Şxəmirov, Füzuli İsayev, Məhəmməd Həmidov, həmçinin vətən müharibəsində şəhadətə yüksələn leytinant Səttər Piriyev və Musa Məhəmmədovun büstü qoyulub. Bundan başqa abidənin sağ tərəfində vətən müharibəsində şəhid olan Qubalı igidlərin şəkillərinin əks olunduğu lövhə quraşdırılıb. Musa hər yuxumuza gelirdi ki, yuxuda su istəyirdi. Neçəsini yuxusuna girib ki, su istəyirdi. Sonra mən onun komandiri gələndə soruşdum. Dedim, Musa şəhid olanda Mirovun zirvə dirən yerində şəhid olub, onlar susuz olublar. Ona görə mən dedim ki, mən bu bulağı yaratacağım. Onun dövlət ona verdiyi vəsaitlə həmin o bulağı yaratacağım. Onun Musanın simasında bütün şəhidləri yaşatacağım. Abidə kompleksinin tikintisini yüksək qiymətləndirən şəhid valideynləri bu nümunəvi addımdan çox qürurlandıqlarını bildirdilər. Onlar hesab edir ki, bu təşəbbüs canını vətənə fəda edən qəhrəmanlara göstərilən böyük dəyərdir. Lap yaxşıdır. Ona görə ki, ən əsas odur ki, burada 92-ci şəhidlər də yad olunur. Bu neçə illərdir bu şəhidlər üçün bir Bayram Şxəmirovun adını daşıyıb. Obri şəhidlərin adı ümumiyyətlə olmayıb burada. Heç bir siyahidə obri şəhidlərin adı olmayıb. Əlbəttə, bunları tanımalıdır. Azərbaycan xalqı bu şəhidləri tanımalıdır. Yüksək addımdır, çox gözəl bir tədbirdir, çox gözəl bir addımdır. Zərdabi sakinləri isə qeyd etdi ki, şəhidlərin əziz xatirəsinə ucaldılan abidə həm də gənc nəslin vətənpərvər ruhda böyüməsində müstəsna rola malikdir. Gənc nəslində vətənpərvər şəkildə böyüməsinə böyük təsir olacaq. Əlbəttə ki, buradakı şəhidlərimiz canı da yaddan çıxmayacaq, unudulmayacaq. Onlar da şəhid, bu vətənpərvər evladlarımızdan, hansı ki şəhidlərimizdən bir nümunə götürərək, onlar da vətən üçün belə şəhid olmaq, hazır olmağa olacaqlar. Çünki biz sən belədir ki, insan bir şey görəndə ondan ibrət dərsi götürür. Biz də bunu elə bu demək olar ki, bu ibrət dərsi kimi uşaqlarımız vətənpərvər bir yoldaşı vətənpərvər şəkildə böyüməsi üçün böyük təsir olacaq. Mərasimdə çıxış edənlər ötən il sentyabrın 27-sində başlanan və tarixə 44 günlük müharibə kimi düşən vətən müharibəsindən, Azərbaycan ordusunun qəhrəmanlığından, qazandığı şanlı qələbədən, şəhidlərin gənclərə nümunə olan qısa, lakin şərəfli ömür yolundan danışdılar. Vətən müharibəsində qazanılan qələbə ilə şəhidlərin qanının yerdə qalmadığı, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızın işğaldan azad edildiyi böyük qələbənin tarixi əhəmiyyəti xüsusi qeyd edildi. Daha sonra abidə ziyarət edilərək önünə tərc çiçəklər düzüldü. Məktəblilərin ifasında vətənpərvərliyə, qəhrəmanlığa həsr edilən şeirlər səsləndirildi.